Sutka ərzində Azərbaycan Respublikasında koronavirus infeksiyasına 1759 nəfər yoluxub, 511 nəfər müalicə olunaraq sağalıb. Nazirlər Kabineti yanında operativ qərargahdan publika nöqtəsinə verilən məlumata görə, COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 24 nəfər vəfat edib. Hazırki dövrədək ölkəmizdə 252.680 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 234.893 nəfər müalicə olunaraq sağalıb, 3.445 nəfər vəfat edib. Aktiv xəstə sayı 14.342 nəfərdir. Ötən müddət ərzində 2.816.784 test aparılıb. Bugünkü test sayı isə 8.923-dür. Mənim Azərbaycanda qanunsuz ovla məşğul olduğu deyilən ərəblərlə hər hansı tanışlığım yoxdur, onları tanımıram. Bu, mənim haqqımda yazılan növbəti uydurma xəbərlərdən biridir. Yazırlar, qoy yazsınlar, bir söz demirəm. Yeni Sabah Nöqtəz xəbər verir ki, bu sözlər ekskluziv açıqlamasında Fövqəldə Hallar Naziri Kemaləddin Heydarov Azərbaycanda qanunsuz ov ovlayan ərəblərin onun qonaqları olması barədə iddiaları münasibətində bildirib. Nazir qeyd edib ki, Azərbaycan dünyaya açıq dövlətlər və turistlərin gəlməsi də təbii. Azərbaycanı hər gələn turist mənim qonağım olası deyir ki, kimlərsə yazıb bir söz demirəm. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan cümə namazından sonra jurnalistlərin suallarını cavablandırıb. Redaktor Nöqtazın məlumatına görə dövlət başçısı bir sıra maraqlı açıqlamalar verib. Prezident bildirib ki, yayadək ölkədə aparılan koronavirusa qarşı vaksinasiya prosesinin sona çatdırılması planlaşdırılır. Vaksinasiyanın may-iyunda bitəcəyinə və yay üçün nəhayət ki, normal həyat tərzinə qayıdacağımıza ümid edirik. Biz Çində 100 milyon dozalıq peyvənd alınması barədə razılaşmışıq. Sifarişin yarısı hələ ki bizə çatdırılmayıb. Bununla yanaşı biz digər ölkələr, o cümlədən də Rusiya ilə də danışıqlar aparırıq. Əlavə vaksinlər işimizi daha da asanlaşdıracaq, deyə Erdoğan qeyd edib. Martın 25-də İrəvanda Ermənistanın keçmiş prezidentləri və keçmiş və qondarma Dağlıq Qarabağ Respublikasının separatçı liderləri arasında görüş keçirilib. Milli Nöqtaz Axar Nöqtaza istinadan xəbər verir ki, bu barədə keçmiş prezident Levon Terpetrosyanın mətbuat katibi Arman Musinyan bildirib. Onun sözlərinə görə görüşdə Terpetrosyan, Robert Koçaryan, Ser Sarkisyan, Arkadi Qukasyan və Bako Sakiyan iştirak edib. Qeyd edək ki, bu tərəflər arasında ikinci belə görüşdür. İlk dəfə belə görüş 2020-ci ilin oktyabrında keçirilmişdi. Rusiya Prezidenti Vladimir Putin və Ermənistanın baş naziri Nikol Paşinyan arasında telefon danışığı olub. Tərəflər Dağlıq Qarabağdakı vəziyyəti müzakirə ediblər. Söhbət əsnasında bölgədəki vəziyyətin sabitləşdiyi bildirilib. Redaktor Nöqtazın məlumatına görə bu barədə Kremlin mətbuat xidmətinin açıqlamasında deyilir. Ermənistan tərəfinin təşəbbüsü ilə Rusiya Federasiyasının Prezidenti Vladimir Putin və Ermənistan Respublikasının baş naziri Nikol Paşinyan arasında telefon danışığı baş tutub. Dağlıq Qarabağ ətrafındakı vəziyyət müzakirə edilərkən qeyd olunub ki, bölgədə vəziyyət stabilləşib və ümumiyyətlə sakit olaraq qalır, açıqlamada deyilir. Həmçinin bildirilir ki, tərəflər arasında enerji sektoruna və koronavirus infeksiyasına qarşı mübarizəyə toxunaraq iki tərəfli əməkdaşlığın aktual məsələləri barədə fikir mübadiləsi aparılır, gələcək əlaqələr razılaşdırılıb. Qarabağın bərpası üçün ən az 5-10 il vaxt lazımdır. Axar Nöqtəz xəbər verir ki, bunu ARB24-ün gündəm verilişinin açıqlamasında Amerika Birləşmiş Ştatının beynəlxalq münaqişələrin həlli mərkəzinin nümayəndəsi Christopher Chambers deyib. O bildirib ki, bəzi yerlər tam dağıdıldığı üçün yenidən infrastruktur qurulmalıdır. Qeyri-neft sektoru inkişaf etdirilməlidir. Çətin proses olsa da dövlət lazım olan addımları atır. Düşünürəm ki, plan yaxşı qurulub, prioritet olaraq yalnız tərəqqi götürülüb. Məsələyə münasibət bildirən Austin Clayton isə bildirib ki, Qarabağın bərpası üçün küllü miqdarda vəsait və vaxt lazımdır. Qarabağa dəyən ziyanın həcmi çox böyükdür. Həmçinin bu ərazilərə insanların köçürülməsi prosesinə də diqqət etmək lazımdır. Ermənistan hər zaman azərbaycanlıları təcavüzkar tərəf kimi göstərməyə çalışıb və insanlara azərbaycanlılarla yaşamağın mümkünsüzlüyünə inandırıb. Buna görə insanları vəziyyətlə barışdırmaq lazımdır. Onlar sabitlik və sülh şəraitində yaşamalıdırlar. Avropa peyvəndlə əlaqəli yeni növ dünya müharibəsi ilə qarşılaşır. Redaktor Nöqtaz xəbər verir ki, bu barədə Fransa prezidenti Emmanuel Macron bildirib. Onun sözlərinə görə bu digər baş verənlərlə yanaşı, Rusiya və Çinin peyvəndlərin köməyi ilə təsir etmək istəyi yüzündən baş verib. Fransa lideri vurğulayıb ki, Avropanın mövcud vəziyyətlə
Bu cür dermanların istehsalında müstəqil olması lazımdır. Macron önümüzdəki aylarda Avropanın koronavirus peyvəndi istehsalını artıracağını və ən böyük peyvənd istehsalçı olacağını vəd edib. Eyni zamanda təklif edib ki, istehsalçı Avropa İttifaqına tədarük etmə öhdəliklərini yerinə yetirməzsə, dermanların ixracının qarşısı alınsın. Fransa lideri qeyd edib ki, Pfizer və Moderna AstraZeneca'dan fərqli olaraq öz öhdəliklərinə sadiq qalırlar. Hər kəsə aydındır ki, Ermənistan indi uçuruma yuvarladılmaqda davam edir. Redaktor.az xəbər verir ki, bunu ölkənin sabiq başnaziri, Vətənin Qurtuluşu üzrə Hərəkatın namizədi Vazgen Manukyan deyib. Bu müharibədə 5000-dən çox əsgər itirdi. Bu yəqin ki, Guinness-in rekordu hesab edilə bilər ki, 44 gün ərzində 2,5 milyonluq xalq belə itkilərə malik olsun, Manukyan qeyd edib. Müxalif siyasətçi vurğulayıb ki, baş verənlərdən sonra Ermənistanda heç kim bu müharibə və onun dağıdıcı nəticələrinə görə məsuliyyətə cəlb edilməyib. Bundan başqa baş nazir elə xoruzlanır, sanki günahkar o deyil, kimsə başqasıdır. Manukyanın sözlərinə görə Ermənistanın itkiləri təkcə müharibə ilə kifayətlənməyib. Ölkənin məhkəmə sistemi, təhsil sahəsi hücumlara məruz qalır. Atom elektrik stansiyasına bağlanacağı deyilir. Dövlətimizi uçuruma yuvarlandırırlar. Bizim dövlət formal olaraq hansı ki müstəqilliyə malik olmayacaq, inkişaf etməyəcək, o əlavə edib. Qarabağdakı separatçı rejim törtöküntülərinin Fövqəladə Hallar Xidmətinin direktoru Polkovnik Mihak Arzumanyan martın 26-sında Rusiya Federasiyası Mülki Müdafiə Fövqəladə Hallar və Təbii Fəlakətlərin nəticələrinin aradan qaldırılması Nazirliyinin Qarabağdakı Humanitar Briqadasının rəhbəri General-Mayor Vladislav Qadiyevi qəbul edib. Axar.az moderator.az-a istinadla xəbər verir ki, bu barədə Xankəndindəki separatçı nəşirlər məlumat yayıb. İki tərəf qurum arasındakı əməkdaşlıq çərçivəsində 3 işçi qrupu yaradılması qərarı alınıb. Bugündən, yəni martın 27-sindən etibarən Erməni-Rus tərəfdaşlarından ibarət bir istehkamçı qrupu Yuxarı Qarabağ ərazisində həm qəsəbələrdə, həm də vadilər, tarlalar və meşə zolaqları boyunca əhalinin sərbəst və təhlükəsiz hərəkətini təmin etmək üçün mühəndis tədqiqatları aparacaq. Artsax Respublikasının daxili təhlükəsizliyi səbəbindən Rus və Erməni əməkdaşlarından ibarət əməliyyat və xilas etmə qrupu Dövlət Fövqəladə Hallar Xidmətinin Lisagor, yəni Şuşanın Turşusu bazasında birgə növbəçilik xidməti aparacaq məlumatda belə deyilir. Düzdür, Rusiya Fövqəladə Hallar Nazirliyinin Qarabağda mina və digər partlayıcıların təmizlənməsi, evlərin təmiri və s. istiqamətində gördüyü işlər Azərbaycan hökumətinin gələcək işlərini xeyli yüngülləşdirir. Amma söhbət ondan gedir ki, Rusiya hökuməti həmin işləri hansı hüquqi əsasla Azərbaycan dövləti ilə 10 noyabr bəyanatında nəzərdə tutulmayan hansı razılaşma əsasında özü də separatçı erməni rejimi bir rəsmi tərəf kimi tanıyaraq həyata keçirir. Rusiyanın Müdafiə Naziri Sergey Shoigu növbəti dəfə Ermənistan Müdafiə Naziri Vaqarşak Artunyanla telefonda danışıb. Demək olar ki, hər həftə Shoigu erməni həmkarına zəng edir və Ermənistan ordusunun yenidən qurulması istiqamətində danışıqlar aparır. Növbəti telefon danışığında Qarabağ məsələsi müzakirə olunub. Yeni Sabah.az xəbər verir ki, bunu politoloq Məhəmməd Əsədullahzadə qeyd edib. Politoloqun sözlərinə görə Rusiya Ermənistanı Qarabağdan kənar tutmamağa və bu yolla problemi gündəmdə saxlamağa çalışır. Ermənistanın Qarabağda yaşayan ermənilərin separatçı fəaliyyətini dəstəkləyəcəksə, bu iki ölkə arasında sülh müqaviləsinin bağlanmasına gətirib çıxarmayacaq. Bunu Moskva da yaxşı bilir və məhz bu istiqamətdə çalışır. Məhz Kremlin əsas planı budur ki, separatizm gündəmdə qalsın və silahlı erməni birləşmələri ərazilərdən çıxarılmasın. Məhəmməd Əsədullahzadə bildirib ki, bir həftə ərzində Rusiya və Ermənistan Qarabağdakı ermənilərlə bağlı Azərbaycanı və üçtərəfli bəyannamaya qarşı 3 provokasiya həyata keçirib. Birinci, Rusiya Müdafiə Nazirinin erməni həmkarı ilə Qarabağı müzakirə etməsi və buradakı silahlı erməni birləşmələrinin təminatı və Qarabağın təhlükəsizliyini qabartması. İkinci, Qarabağda separatçıların rus dilini rəsmi dil elan etməsi. Üçüncü, Qarabağda ermənilərin infrastrukturun qurulması və sosial təminatı üçün Rusiyanın Ermənistana fond adı ilə pul ayırıb Qarabağa yönləndirməsi. Hər üç provokasiya birbaşa Azərbaycana qarşı separatçıların fəaliyyətini stimullaşdırır. Belə olan təqdirdə, üçtərəfli bəyannaməyə uyğun olaraq Azərbaycan köçkünlərin Xankəndiyə qayıdışı sual doğurur.
Kommunikasiyaların açılmasından əlavə bir neçə bənd yerinə yetirilməmiş qalır. Rusiya-Türkiyə ilə regional müstəvidə problemləri artarsa, yaxın perspektivdə Qarabağdakı separatçı silahlı dəstələr vasitəsilə provokasiyaya cəlb edə bilər. Bu təhlükə var və bunun üçün Rusiya öz mövqeyini gücləndirməyə çalışır. Azərbaycan-Türkiyə ilə birgə 10 noyabr və 11 yanvar razılaşmalarına əməl edilməsi konkret tələb etməlidir. Rusiya Ermənistanda hakimiyyəti dəyişə bilsə, situasiya mürəkkəbləşəcək. Bunu Nikol Paşinyan da yaxşı bilir. Ermənistanda yenidən Rusiya üçün platform rolu artmaqdadır, amma Nikol Paşinyan buna imkan verməyəcək. NATO-nun Gürcüstanda güclənməsi, Türkiyənin regionda siyasi hərbi mövqeyinin artması, Rusiyanın Ermənistanda hakimiyyət çevriliş edib regionda destabilizasiya yaratması labüdedir. Ona görə də Azərbaycan və Türkiyə hərbi müttəfiq müqavilə bağlamalı, kommunikasiyaların açılmasını Ermənistandan tələb etməlidir. Bu Nikol Paşinyanın hakimiyyətdə qalmasına zərurət verir, deyə Politolog şərhini tamamlayıb.